qeyd etdi ki, nə var? Cəmaat namazını tərk eləmək olar. Və rəhməhullah, Peyğəmbər sallallahu əleyhi və səlləm ölənişdən qabaq xəstələndiyi vaxtı qeyd elədi ki, əgər insan o vaxt cəmaat namazını tərk edə bilər ki, laf gəzə bilməsin, taqət olmasın. Və yəni o dərəcədə. Və bu, ümumiyyətlə, biz dedik ki, bu rivayətdən hamısı göstərir, cəmaat namazı mühimliyin. Və sonra yenə rəhməhullah davam edir və deyir ki, yenə nə vaxt tərk eləmək olar cəmaat namazın və ya məscidə gəlməyi. Və burada buyurur, بَعَ الرُّخْصَ فِي الْمَطَرِ وَلِئِلَّتِي أَنْ يُصَلِّيَا فِي رَحْلِهِ Yəni, əgər yağış yağsa, yəni yağış yağsa, yəni bərk yağsa, hansı ki, əziyyətli olar gəlmək və ya məsələn, sel olar və ya başqa bir şey, hansı ki, fəlakət, nəzərdə tutulur bir mani olan bir şey, ciddi. Onda da tərk eləmək olar cəmaat namazı. Tərk eləmək olar. Məsələn, tax ki, zərzələ olsa və ya bir daşqın və ya türbəcə fəlakətlər. Onda tərk eləmək olar məscidə gəlməyi. Amma ola bilər insan evində cəmaat qılsın. Aydındır. Və bu da, məsələn, səbəblərdən ola bilər. Və sonra yenə, rəhməhullah, burada İbn Abbasın rivayətini gətirir. Bəs İbn Abbas, radiyallahu anhuma, belə hadisələ olanda məzinə deyərdi ki, azanda qeyd eləsin bunu. Və məzin azanı deyəndən sonra deyərdi ki, bəs evlərinizdə namazı qılın. Namazı evlərinizdə qılın. Və bu, əgər doğrudan da bir səbəb varsa, fəlakət, bir qorxulu bir şey, təbii, məzin bunu deyə bilər. Ki, cəmaatı bildirsin ki, gəlməyilmiş də. Aynındır. Və sonra burada Əbu Səid Xudrinin yenə rivayətini gətirir, başqa olaraq. Və Peyğəmbər sallallahu əleyhi və səlləm yağış yağanda məsciddə namazı qılardı. Və bu onu göstərir ki, yəni yağış elə az idi, elə bir təhlükəli yox idi. Yəni az zad, yağış zad olanda gəlmək lazımdır məsciddə, namaz cəmaat namazına. Amma belə isə söhbət gedir təhlükəlidən. Və deyir, gördüm ki, deyir, Peyğəmbər salsın səcdə eləyəndə anlı, yəni səcdə yeri sunan palçıq dəymişdi alnına, batmışdı anlı. Və çünki o vaxt xalçı yox idi, elədir. Xalçı olsaydı, xalçını üstə qıranlar. Məsələn, Mədinədən Məkkəyə neçə günlük yox idi o vaxt? 9-12-nin arası. Dəvədən, təsəvvürlə. Yəni, maşın olsaydı bu saat, o vaxtı, yəni, Peyğəmbər sağ maşını bilməzdim ya. Düz nə üçün hələ qılırdılar? Çünki yox idi. Ona görə səhər Buxarədə gəlir ki, Peyğəmbər sallallahu əleyhi və səlləm aşağıdan hədir ki, buyurur, Peyğəmbər sallallahu əleyhi və səlləm xoşlayardı həsrin üstə namaz qılmaq, həsrin. Xoşlayardı üstə. Və çünki nə qədər məscid örtülü olsa, o qədər daha təmiz olar. Aydındır. Və bu, onu dəlildir ki, yəni, nəsə qormaq lazımdır. Və nə üçün belə idi? Çünki xalça yox idi ona görə. İmkan olsa da xalça qoyardılar. Və sonra, rəhməhullah, burada başqa məsələyə toxunur. O da, əgər yeməyə gələndə namaz məsələsi. Yəni, yeməyə gələndə və namazın vaxtı gəlib, onda nə yeməyə? Və lakin bu məsələlər inşallah qalsın. Gələn dərsimizə Allah bilir.